Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz alınmış arayışların tarixçəsinə baxışdır. Biraz əvvəl video qeyd etdim, yeni arayışın yaradılması. Gördüyünüz kimi alt menüdə alınmış arayışların tarixçəsinə baxış və onların endirilməsi menüsü var və gördüyünüz kimi burada siyahı təqdim olunub. Siyahı da biz istədiyimiz arayışa keçid etmək üçün işəgötürənin VN və ya tam adı və ya həmin müqavilənin bildirişinin nömrəsini burada qeyd etməklə burada axtarış edə bilərik. Yəni əgər arayışların sayı çoxdursa və burada arayışın yəni iki arayış yaratmışıq. Biri iş yerinə dair arayış, digəri isə əmək haqqı göstərilməklə iş yerindən arayışdır. Burada əmək müqavilənin nömrəsi, işəgötürənin VN, işəgötürənin tam adı və gördüyünüz kimi məşğulluq təsnifatı, arayışın etibarlıq tarixi, telefon nömrəsi, elektron post ünvanı, arayışın təqdim olunduğu yer. Gördüyünüz kimi burada ümumi qeyd etdiyimizə görə ümumi qeyd olunub. Seçilmiş qurumun adı, yəni əgər biz ünvanlı arayış seçirdiksə, o halda qurumun ünvanı da burada göstəriləcəkdir. Seçilmiş qurumun adı da həmçinin. Arayışın nömrəsi, hazırlanma tarixi, nə vaxt hazırlanıb. Və gördüyünüz kimi burada da indir düyməsi var. Yəni biz hər hansı bir arayışı lazım olduqda üstünə sıxırıq və gördüyünüz kimi artıq biz bu arayışı indirmiş oluruq. Dikkatinize göre teşekkür ederim. Sağ olun, sağlığına kalın.